realdasız. Sputnik V vaksininin tətbiqi davam edir. Hazırda Bakı Sağlamlıq Mərkəzindəyik. Xatırladım ki, bu vaksini vurdurmaq üçün ancaq Bakı Sağlamlıq Mərkəzinə yaxınlaşmaq lazımdır. Azadlıq prospektində yerləşir, onu da qeyd edeyim xüsusilə. Hazırda yanımda Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Asiman Həsanov var. Asiman müəllim, bizə ümumiyyətlə vəziyyət nə yerdədir bu mərkəzdə və digər detalları açıqlayacaq. Asiman müəllim, bir daha sizi xoş gördük. Xoş gördük. Hazırda Sputnik V vaksininin peyvəndi ilə bağlı vəziyyət nə yerdədir? Nəzərinizdə çatdırım ki, ayın 18-dən sonra Bakı Sağlamlıq Mərkəzində hər üç vaksinlə bərabər Sputnik V vaksininin də istifadəsinə başlanılmışdır. Ayrıca xüsusi zona ayrılmış və burada xüsusi mütəxəssislər ayrılaraqdan, bütün təlimlərdən keçərəkdən bu işlə məşğul olunur. Və kifayət qədər ciddi şəkildə Sputnik V vaksininə tələbat vardır və qərargahda keçirilən briefingdən sonra bu tələbat 1-2 artmışdır. Kifayət qədər vətəndaşlarımız müraciətləri artmışdır. İstər elektron randevu sistemi vasitəsilə istərsə də canlı olaraqdan vətəndaşlarımız müraciət edir və vaksinasiyadan keçmək arzularını bildirirlər. Biz də təbii ki, lazım olan belədir. Sayda imkanlarımız daxilində vətəndaşlarımızın tələblərini, vaksinasiyadan keçmə tələblərini yerinə yetiririk və kifayət qədər də saya rəğmən heç bir də yan etkilər, xüsusi ağırlaşmalar rast gəlinməmişdir və kifayət qədər rahat şəkildə gedilir. Bu barədə artıq biz vətəndaşlarımıza sadəcə dediyimiz odur ki, elektron randevu sistemindən qeydiyyat üstünlük versinlər, çünki canlı şəkildə olduqda artıq bizim də işimiz çətinləşir, onların da burada uzun müddət gözləmələri belə deyə, tələbi yaranı deyən. O nöqtəyi nəzərindən əvvəlcədən planlı şəkildə gəlsələr, bizim də işimiz asan olar, onların da burada vaxtlarına qənaət olmuş olar. Gündəlik və yaxud da ki, bugünə qədər, mayın 18-dən tətbiqinə başlanan Sputnik V-nin bir müəyyən rəqəm var mı? Nə qədər adam vaksin vurdu? Mayın 18-dən bu tərəfə 1000-dən yuxarı Sputnik V vaksininə vaksinasiya prosesi aparılmışdır. İndilərdə də artıq, son günlərdə də demək olar ki, hər gün sayı artır. Artıq 200-lərdə, 200-ə yaxın hər gündəlik vaksinasiya sayımız vardır. Birinci dozanı vurdurduqdan sonra ikinci dozanı vurdurmaq üçün 28 gün gözləmək lazımdır. Bəzən olur ki, çox qarşılaşırıq, vətəndaşlar gecikirlər. Bu müddəti 40 günə qədər qalxır, 2-yə yaxınlaşır. Həmin vətəndaşlara çağırışınız necə olardı? Həmin vətəndaşlara bildirimiz budur ki, bəlli gündən sonra artıq bu vaxt keçərsə 28 gündən xəta günlərimiz çox az saydadır və o vaxtı keçərsə artıq vaksinasiya prosesi portaldan silinəcək və icra eləməyimiz mümkün olmayacaq. Ona görə də mümkün qədər eyni gündə, 28-ci gündə gəlmələri xahiş olunur və portalda da avtomatik olaraq onların randevuları avtomatik olaraq yenilənir. Onlar bunu nəzərə almaqları xahiş edirik. Biz həm bizim işimizin təşkil nöqtəyi nəzərindən, həm də tibbi olaraq mütəxəssis bildirdiyi qədər vaksinasiya prosesinin effektivliyi onun ikinci dozanın vaxtında vurulmasından da asılıdır. Bəs qeydiyyatdan keçməmiş, elektron formada qeydiyyatdan keçənləri qəbul edirsiniz vaksinasiya üçün yoxsa? Əslində edirik. Bundan sonra əhaliyə xahiş edirik ki, mümkün qədər elektron qeydiyyatdan keçsinlər. Çünki elektron qeydiyyatdan keçmə prosesinin özü öz-özlüyündə yarım saatdan bir saata qədər vaxt apara bilir. Biz özümüz etdiyimizdə, canlı gəldiyində. Elektron qeydiyyatdan keçdiyində əvvəlcədən artıq bu daha asan, daha rahat və işini pozmadan, sosial həyatını pozmadan qeydiyyatdan keçir. Aldığı gün və saatda müraciət edir. Onlar üçün də bizim üçün də çox belə rahat olur bu proseslər. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkürlər olun. Çox sağ olun. Qeyd edim ki, müsahibim Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Asiman Həsanov idi. Və sonda onu xatırlatma edim ki, Başnazir Ələsədov martın 11-də 300 min doza Sputnik V vaksininin Rusiyadan Azərbaycana gətirilməsi ilə bağlı sərəncam imzalamışdı və həmin sərəncama əsasəndə həmin dozada vaksin ölkəmizə gətirildi. Və mən bir də sonda onu qeyd etmək istəyirəm ki, randevu.itch.gov.az portalından qeydiyyatdan keçmək nəyə görə vacibdir? Biz burada olduğumuz müddətdə müşahidə etdik ki, həqiqətən də vətəndaş çoxdur Sputnik V vurdurmaq istəyən. Bunun səbəbi həm də onunla əsaslandırılır ki, Sputnik V vaksininin peyvəndi ancaq Bakı Sağlamlıq Mərkəzində reallaşdırılır, həyata keçirilir. Digər, yəni, poliklinikaları bununla bağlı yaxınlaşmaq olmaz, ancaq burada mümkündür. Buna görə də qeydiyyatdan keçmək lazımdır ki, burada sıxlıq yaranmasın və rəhbərlik bundan sonra onu bildirir ki, artıq qeydiyyatdan keçmədən yaxınlaşan, Bakı Sağlamlıq Mərkəzinə yaxınlaşan vətəndaşlar artıq qəbul olunmayacaq. Ancaq elektron formada qeydiyyatdan keçdikdən sonra siz vaksinasiyaya cəlb olunacaqsınız. Mənim hələlik sizə çatdıracaqlar məlumatlar bu qədər idi.